Təkcə son 2 gündə 6 nəfər sularda boğulub, onlardan 5-i göldə, su hövzələrində, yəni digər belə deyə çayda və ya göldə boğulub, amma bir nəfər də dünən Novxanda dünyasını dəyişmişdi. Ümumilikdə 2 gündə 6 nəfər. Qazax rayonunda sərinləmək üçün gölə girən gənclərdən biri 25 yaşlı İsmayılov Ozal boğulub. Hadisə rayonun Ermənistanla sərhəd kəndi olan Abbasbəyli kəndində qeydə alınıb. Bugün günorta saat 13 radələrində Qazax rayonunun Fərəli kənd sakini gördünüz bu ərazidə Coğaz çayının üzərində yerləşən Abbasbəyli gölünün qarşı tərəfində olan kiçik göldə, amma dərin, kiçik olması ilə yanaşı, təxminən 4-5 metr dərinliyi olan göldə basaraq boğulub. Fərəli kəndindən olan 3 dost Coğaz çayının üzərindəki Abbasbəyli gölünə çimməyə gedib, amma onlar göldə yox, qarşısındakı ötürücüdə çimmək qərarına gəliblər. Bu zaman Özal İsmayılovun ayağı qəflətən sürüşüb və təxminən 4-5 metr dərinliyi olan gölə yıxılıb. Özalın valideynləri deyir ki, oğlunu çimməyə gətirən dostları onun suda boğulduğunu görsələr də yardım etməyiblər. Nəticədə 25 yaşlı gənc suda boğulub. Elədən o görə ya, niyə atırasan? Öldü orada ki da, o elə soydu, nə bıraxırdı? Öldü da, o da günorta saatlarından axtarışlara başlayan Məzəm, Abbasbəyli və Fərəhli kəndinin sakinləri təxminən 4 saatdan sonra Özalın meydini taparaq sudan çıxarıblar. Mərhum Özal İsmayılov suvarma sistemləri idarəsinin ərazi idarəsində işləyib. Ailəsinin verdiyi məlumata görə payızda onun toy olacaqmış. Vasif Vaqifoğlu, Rəşad Əli İskəndarov, Fərqanə Səfər, Spice, Qazax, Abbasbəyli.